gitti. Sağ olun. İlk öncə Cənubi Qafqaz və Mərkəzi Asiyaya həsr edilmiş bu tədbirin təşkilatçılığına görə Professor Schwab'a öz minnətdarlığımı bildirirəm. Bizim region hazırda dünyanın diqqətini cəlb edir. Bu səhər təşkil edilmiş paneldə regional əməkdaşlıq mövzusu müzakirə edildi. Bundan əlavə, ötən ilin aprel ayında Bakıda təşkil edilmiş Davos forumu da həmin mövzuya həsr edilmişdir. Həqiqətən, regionumuz dinamik inkişaf edir və burada iqtisadi əməkdaşlıq üçün böyük potensial var. Azərbaycan öz növbəsində əməkdaşlığın gücləndirilməsi Cənubi Qafqaz və Mərkəzi Asiyanın inteqrasiyası üçün vacib rol oynayır. Deyə bilərəm ki, ölkələrimizi bir araya gətirmək istiqamətində ilk təşəbbüsü Azərbaycan göstərib. Bu da enerji siyasətimizin başlanğıcı ilə bağlıdır. Biz geniş boru kəmərləri şəbəkəsi vasitəsilə Xəzər, Qara və Aralıq dənizlərini birləşdirməyə müvəffəq olduq. Bugün Azərbaycan yalnız enerji resurslarının təchizatçısı deyil, həm də tranzit ölkədir və Mərkəzi Asiya dövlətləri öz təbii sərvətlərini bizim infrastruktur vasitəsilə nəql edir. Bu layihə həm istehsalçı, həm istehlakçı, həm də tranzit ölkələri üçün faydalı bir şərait yaradıb. Bu layihə tərəfimizdən icra olunan yeni bir layihənin başlanğıcı olub. Türkiyəni və Avropanı əhatə edəcək boru kəməri, həmçinin Avropanın ən iri infrastrukturu hesab olunan Şahdəniz 2 layihəsini nəzərdə tuturam. Ötən ilin dekabrında 25 milyard dollar dəyərində olan 21-ci əsrin müqaviləsi adlandırdığımız sənədi imzaladıq. Bu nailiyyət göstərir ki, qarşılıqlı dəstək və marağa əsaslanan geniş və səmimi əməkdaşlıq olduğu halda uğurlu nəticələr əldə edilir. Bugün biz nəqliyyat şəbəkəsinin yaradılması istiqamətində Mərkəzi Asiya dövlətləri ilə birgə çalışırıq. Biz eyni zamanda Mərkəzi Asiyanı Azərbaycan vasitəsilə Avropaya birləşdirəcək mühüm dəmir yolu layihəsi üzərində çalışırıq. Əslində bu, Çindən Böyük Britaniyaya qədər uzanan yeni ipək yoludur və ümid edirəm ki, artıq gələn il istifadəyə veriləcək. Bunlar hamısı regional əməkdaşlığın müsbət əlamətləridir. Təbii ki, siyasət sahəsi də mühüm rol oynayır. Region dövlətləri vaxtı ilə 22 il öncə vahid bir ölkənin tərkib hissəsi olmuşlar. Bizim tarixən əlaqələrimiz vardır, ancaq əminəm ki, hər bir ölkə müstəqilliyinin bəhrəsini görür. Biz təkcə azadlığa qovuşmamışıq, biz sistemi dəyişmişik. Ölkələrimizin nailiyyətləri bazar iqtisadiyyatının və müstəqil siyasi inkişafın üstünlüklərini aydın nümayiş etdirir. Məsələn, 22 il öncə özəl sektorun ümumdaxili məhsulumuzda payı 0% idisə, bugün bu göstərici 85%-ə bərabərdir. Siyasi və iqtisadi transformasiya və sərmayələrin cəlb edilməsi istiqamətində aparılan siyasət uğurlu olub. Bugün artıq Azərbaycan xarici ölkələrə sərmayə qoyur. Bunların hamısı olduqca qısa zamanda baş verir. Bugün bizim regionumuzun nəhəng potensiala, dinamik inkişafa və böyük insan kapitalına malik məkan hesab olunur. Bu məsələdə böyük inkişaf potensialı var və bizim göstəricilər dünya üzrə orta göstəricilərdən üstündür. Azərbaycana gəldikdə, biz bugün diqqətimizi iqtisadiyyatımızın şaxələndirilməsinə yönəldirik. Ötən il qeyri-neft sektorunda müdaxili məhsulun artımı 10%-ə qədər olub və ümid edirəm ki, növbəti 10 il ərzində eyni inkişaf tempi təmin ediləcək. Onu da qeyd etməliyəm ki, Azərbaycan sürətlə inkişaf edən iqtisadiyyata malikdir. Son 10 ildə iqtisadiyyatımız 3 dəfə artıb və iqtisadiyyatın rəqabətliyinə görə Davos İqtisadi Forumu Azərbaycanı dünyada 39-cu yerə layiq görüb. Bu əsasən islahatların və təbii sərvətlərimizin düzgün istifadə edilməsi, insan kapitalına və infrastruktura yenidən sərmayələrin qoyuluşu və biznes imkanlarının yaxşılaşdırılması sayəsində mümkün olur.
Bir daha regionumuza göstərilən maraq və dəstəyə görə Professor Schwab'a və Davos İqtisadi Forumuna təşəkkürümü bildirirəm. Bu mənim Davosa 8-ci səfərimdir və bu Azərbaycanın təbliği və təmasların qurulmasında çox faydalı olub. Ötən illər ərzində qurduğumuz təmaslar bugün kosmik sənayenin, informasiya, kommunikasiya texnologiyalarının və indiyə dək heç ağlımıza gətirmədiyimiz sahələrin inkişafına xidmət edib. Bir daha sizə təşəkkür edirəm və bu mövzunun bundan sonra da diqqət mərkəzində olacağına ümidvaram.